Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Sizinlə studiyada mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərimizə Baku City Hospitalın ürək damar cərrahı uzman həkim Arzu Vahidoğlunun sponsorluğu ilə baxırsınız. Ayaqlarınızda şiş, varikoz və yaxud da yorğunluq varsa, o zaman həkimin qəbuluna yazıla bilərsiniz. 050-742-2233 həkimin əlaqə nömrəsidir. Zəng edin, qəbuluna yazılın. Keçid edək xəbərlər. Mikrodalğalı sobalardan istifadə qadağan olundu. Hələ ki, bizim ölkədə yox. Baxaq görək, hansı ölkə və nə üçün mikrodalğalı sobalarda yemək bişirilməsinin və eyni zamanda qızdırılmasının qətiyyən olmaz deyir. Baxaq görək, dünyada hansı ölkə mikrodalğalı sobaların istifadəsini qətiyyətlə qadağan elədi, nəyə görə orada yemək bişirmək, su qızdırmaq və yemək qızdırmaq olmaz. Mikrodalğalı sobaların istifadəsi qanunla qadağan edilib, qərar Rusiyada da verilib. Bu qanun İsveçrə Dövlət Texnologiya və Biokimya İnstitutunda aparılan araşdırmaya istinadən qəbul edilib. Dr. Hertel mikrodalğalı sobaların qana və insan fiziologiyasına təsiri ilə bağlı klinik tədqiqatların nəticələrini açıqlayarkən bildirib ki, mikrodalğalı sobadan istifadə insanların ağır xəstəliklərə tutulmasına səbəb olur. Bu tədqiqatı İsveçrə Dövlət Texnologiya və Biokimya İnstitutunda Dr. Bernard Blank ilə birlikdə aparıb. Alimlər bildirir ki, mikrodalğalı sobada hazırlanan və ya isidilən qidalar əvvəlcə qan, sonra daxili orqan toxumalarını pozur. Hertel sübut edir ki, mikrodalğalı sobanın istiliyi su molekullarını məhv edir. Bu, bədən üçün ölümcül zəhərdir. Belə qida orqanizmda leykositoz və qanda xolesterinin patoloji artmasına, ürək-damar sisteminin məhvinə və xərçəngə səbəb olur, deyə alimlər bildirir. Qan damarlarına daxil edilən kateterlərin ümumdünya qaydaları artıq təsdiqləndi və bununla bağlı Ümumdünya Səhiyyə Təşkilatından qərarlar qəbul olunub. Bir neçə təcrübələrə əsaslanaraq bu yeni qaydalar ictimaiyyətə təklif olunub. Ümumdünya Səhiyyə Təşkilatı tibbi prosedurlar zamanı kiçik qan damarlarına yerləşdirilən kateterlərin istifadəsi nəticəsində yaranan qan axınının və digər infeksiyaların qarşısını almaq üçün ilk qlobal təlimatları dərc edib. Bu kateterlərin yerləşdirilməsi, saxlanılması və çıxarılması ilə bağlı mənfi nəticələrə səbəb olan təcrübələr mikrobların birbaşa qan dövranına daxil olması riskini artırır ki, bu da sepsis sindromuna, beyin və böyrək kimi əsas orqanlarda müalicəsiz çətin olan ağırlaşmalara gətirib çıxarır. Kateterlər vasitəsilə müalicə alan insanlar çox vaxt infeksiyalara qarşı həssas olur. Bir çox qan dövranı infeksiyalara, antibiotiklərə, davamlı bakterial infeksiyalardan qaynaqlanır. Yeni təlimatlara 14 müsbət təcrübə bəyanatı və tibb işçiləri üçün əsas sahələr üzrə 23 tövsiyə daxildir. Həmçinin səhiyyə işçilərinin təhsili və təlimi, aseptika texnikası və əl gigiyenası təcrübələri, kateterlərin daxil edilməsi, saxlanılması, girişi, çıxarılması və kateter seçimi daxil edilib. Dünya Səhiyyə Təşkilatı xəstəxanaları qan axını ilə yoluxma hallarının azaldılması, bütün xəstəliklərin təhlükəsiz və effektiv yardım almasını təmin etmək üçün ölkələrlə işləməyə davam edəcək. Bundan əlavə, həm də onu qeyd edeyim ki, bütün dünyanın diqqət mərkəzində olan daha bir məsələ gündəmə gəlib. Yadınızdadırsa, bir neçə ay əvvəl sizə donuzun böyrəyinin insana köçürülməsi haqqında xəbər vermişdim və aylardır bu insan yaşayır, amma bugün həmin insanın ölümü haqqında xəbərlər yayılıb. Çox güman ki, sabaha bu barədə ətraflı, təfərrüatlı xəbərlərimiz olacaq. Sadəcə donuz böyrəyi ilə bu olan insanın vəfat eləmək xəbərini sizə də çatdırmaq istədim. Baku City Hospitalın baş həkimi Ruslan Əliyev minimal invaziv cərrahlar cəmiyyətinin keçirdiyi birinci kongresdə iştirak edib, detalları izləyək. Azərbaycan Respublikası Səhiyyə Nazirliyi İcbari Tibbi Sığorta Agentliyi Təbib, Özbəkistan Respublikası Səhiyyə Nazirliyinin təşkilatı dəstəyi ilə Azərbaycan Minimal İnvaziv Cərrahlar Cəmiyyəti birinci kongresini keçirib. 350 yerli və 150 xarici iştirakçının qatıldığı bu kongresin ən böyük özəlliklərindən biri 4 günlük canlı cərrahiyyə kursunun və ustad dərslərinin keçirilməsi olub. Canlı cərrahiyyə kursu çərçivəsində 30 xəstə üzərində əməliyyat icra edilib. Kongresin panel müzakirələrində məruzəçi kimi
çıxış edən Baku City Hospitalın baş həkimi Ruslan Əliyev bu cür tədbirlərin əhəmiyyətini qeyd edib. Kongresə toxunduğu mövzunun özəlliklərini açıqlayıb. Məlumat vermək istəyirəm. Qastrointestinal qanamalarda endovaskulyar müdaxilələr və ilk və son yardım mövzusunda təbii ki, xəstələr ilkin olaraq bu cür xəstələr təcili yardım vasitəsilə xüsusən kəskin qanamalarda müraciət edir və çox vaxt reanimasiya bölümündə yerləşdirilir. Reanimasiya bölümündə konservativ müalicələr başlanılır, cərrahi və qastroenteroloji konsultasiyalar istənilir. Ən son gördüyümüz bölüm isə invaziv radioloji bölümdür. Azərbaycan minimal invaziv cərrahiyyə cəmiyyətinin konfransı başa çatmaq üzrədir. Tədbirdə bizzat iştirak elədik, çıxışımız oldu. Qeyd edeyim ki, xaricdən də mütəxəssislər gəlmişdi. Çox uğurlu, çox informativ keçdi. Bütün demək olar ki, sahələri əhatə eləyirdi və olduqca informativ nəticələr aldığımızı düşünürük. Tədbirdə əsasən müasir yanaşmalar, tibbdə olan yeniliklər, qeyd etdiyimiz ki, minimal invaziv müdaxilələr. Minimal invaziv müdaxilələr dedikdə çox kiçik kəsiklərlə icra olunan əməliyyatlar haqqında geniş müzakirələr oldu. Nəticə itibarilə tibbdə hal-hazırda müasir yanaşmalar tartışıldı. Qeyd edək ki, Ruslan Əliyevin Azərbaycan Minimal İnvaziv Cərrahlar Cəmiyyətinin birinci kongresindəki çıxışının mövzusu GİS qanamalarında endovaskulyar müdaxilələr mövzusu olub. Xərçəng xəstəliyi müalicə olunandan sonra bir müddət keçir və qayıdır. Bu barədə xüsusi xəbərin qonağı olan Südvəzi Xərçəngi Mütəxəssisləri Assosiasiyasının sədri Həqiqət xanım Vəliyeva danışıb, birlikdə izləyək. Xərçəng xəstəliyi sağaldıqdan sonra da yenidən qayıtma ehtimalı var. Bu sözləri Səhiyyə Televiziyasının xüsusi xəbər buraxılışının qonağı olan Südvəzi Xərçəngi Mütəxəssisləri Assosiasiyasının sədri Dasent Həqiqət Vəliyeva deyib. Necə ki, bayaq dedik, uzun ömür olduqca xəstəlik hamı öz xərçəngini tapır. Eləcə də uzun müddət xəstəlikdən sağalandıqda, bəli, orqanizm ikinci bir xərçəngə tutulmaq ehtimalı da var. Elə xəstələrimiz var ki, hətta mən 20-21 il əvvəl yoxladığım vaxtda olan xəstələr var ki, hansı ki bizdən öncə kimsə onu müalicə etmişdi, bizim yanımıza yoxlamalara gələn xəstələrimizdən indi sağ olan xəstələrimiz var, hər şey qaydasında olan xəstələrimiz var. Amma elə xəstələrimiz var ki, artıq 1-2 il əvvəl bir müalicə almışdı, indi problemləri olan xəstələrimiz var. Bu hamısı nədən asılıdır? Xəstəliyin müraciət etmə dövründən, hansı mərhələdə xəstəlik aşkar olmuşdur? Nə qədər erkən dövrdə aşkar olunursa, məsələn, xərçəngin 0-cı mərhələsi dediyimiz qeyri-invaziv mərhələ var ki, o zaman xərçəng hələ yayıla bilmir. O dövrdə xəstəlik aşkar olanda onu götürməklə, həmin sahəni, kiçik bir sahəni götürməklə orqan almadan xəstə ömürlük bu xərçəng xəstəsindən qurtulmuş olur. Yəni belə bir nəticə əldə etmək olur. Amma artıq gec mərhələdə olan xəstəlikdə, tutaq ki, xəstənin 4-cü mərhələsində olan xəstəyə biz müəyyən köməkli yardım edə bilirik. Amma sağalması biraz daha çətinliklər həm xəstəyə, həm maddi baxımdan, həm xəstənin fiziki gücü baxımından çox çətinliklər yaradır. Həkim bildirib ki, onkoloji xəstəlik qısa zamanda sağalmır. Sadəcə vaxtında müdaxilə və müayinələrdən keçmək xəstəliyin çətinlik törəmədən aradan qalxmasına kömək edir. Amerika Birləşmiş Ştatlarında bir insanı qəza törətdiyi üçün polislər yoxlayır və məlum olub ki, içkilidir. Amma adam iddia edir ki, mən 2 saatlıq yol gedəcəkdim və mümkün deyil ki, mən içim çıxım həmin yola. Nəticədə məhkəmə başlayır və müxtəlif ekspertizalardan sonra məlum olur ki, bu adam həqiqətən həmin gün içməyimiş. Sən demə, bəzi insanların bədənində elə bir maddələr var ki, onlar süni şəkildə daxildən spirt ifraz eləyirlər. Detalları xəbərdə biləcəksiniz. Sərxoş vəziyyətdə avtomobil idarə edərkən yaxalanan, lakin cəzasız olaraq bəraət qazanan sürücünün hekayəsi bütün dünyada böyük marağa səbəb olub. 40 yaşlı kişinin cəzalandırılmasına və onun avtopivə sindromu xəstəliyinə tutulmasına səbəb olub və bunu tibb mütəxəssislərin köməyi ilə sübuta yetirib. Onun sözlərinə görə, əlbəttə ki, uzun bir yola çıxdığım üçün heç bir spirtli içki qəbul etməmişdim və bunu sübut etməyi qarşıma məqsəd qoymuşdum. Məhkəmənin təyin etdiyi müayinə prosesinə məlum
olub ki, vətəndaşın avtopivə sindromu var. Bağırsaq fermentasiyası kimi də bilinən bu xəstəlik spirtli içki qəbul etməmiş insanın qanında spirt səviyyəsinin artmasıdır. Sindrom bağırsaqlarda, ifrazat sistemində və ya ağızda olan bakteriya həzm olunan karbohidratları və şəkəri spirtə çevirdikdə baş verir. Bu proses endogen spirt istehsalı adlanır. Xəstəlik nitq, yeriş pozuntusuna və asma xəstəliyində olduğu kimi nəfəs darlığına, boğulmalara səbəb olur. İyirmi yaşlı gənc xanımlar kütləvi şəkildə botoks etdirirlər. Yaxşı tutalım, yaşlı xanımlar cavan qalmaq üçün bunu edirlər. Amma nəyə görə məhz 20-18 bəzən yaşlı xanımlar da bunu edirlər? Tutaq ki, xanımlar gəncdirlər və məsələnin təhlükəli tərəfindən xəbərdar deyirlər. Sadəcə olaraq o yaşda gözəl görünmək üçün bunu edirlər. Bəs həkimlər, həkimlərin vicdanı hardadır? Onlar necə 20 yaşında gənc xanımlara bu cür yad cisimlər əlavə edirlər? Biraz əvvəl isə əslində özümün də şoka salan bir xəbər oxudum. Azərbaycanda bir xanım, buna da bir növ gözəllik demək olar əslində, sadəcə həyat yoldaşının ad gününə xoş olsun deyə qızılıq pərdəsini bərpa elətdirib. Bu barədə nə düşünürsünüz? Mənə çox maraqlıdır. Gənc qadınlar dolğun dodaqların, laminasiyalı qaşların və qaynaq kipriklərin olmasının normal olduğunu düşünürlər. Onların arasında yetərsiz gözəllik anlayışı yaranıb. Bu sözləri sağlamlıq mentoru Michel Mansell deyib. Georgina Lahtonun 20 yaşlarında gənc qadınlara botoks və dolğu tətbiq edilməsi haqqında araşdırma tükürpədicidir. Yeni nəsil botoksa saç kəsmək, dırnaq düzəltmək kimi yanaşır. Bu belə deyil. Bədənə yeridilən hər yad cisim bir təhlükədir, deyə Michel gənc xanım səslənir. Zəhmətlə qazandığınız pulu xərcləmək üçün daha yaxşı şeylər var. Səyahət, teatr, xeyriyyəçilik və s. Siyahı sonsuzdur, deyə Michel bildirib. Məsələnin ən dəhşətli tərəfi nə ideal gözəlliyi təbliğ edən industriya, nə də bu tələyə düşən gənclərdir. Bu məsələdə emosiyalara qapılan, həyatın həqiqi dəyərlərini dərk etməyən gənclərə bu prosedurları edən dırnaq arası mütəxəssislərdir. Bir həkim cavan bir xanımın sağlam bədəninə necə müdaxilə edə bilər? Mövcud məsələdə ən dəhşətli məqam məhz həkimlərin pul üçün vicdanlarını satmaqdır. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini izlədiniz. Daha çox tibb xəbəri oxumaq üçün sağlamolun.az saytına daxil ola bilərsiniz. Mən isə xatırladım ki, sizinlə efirdə mən idim Günel İbadova. Verilişimizin sponsoru Baku City Hospitalın uzman ürək damar cərrahı Arzu Vahidoğludur. 050-742-2233 həkimin özəl nömrəsidir. Zəng edib qəbuluna yazıla bilərsiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.